İlahi, mən səni adlarınla çağırım, sən məni vuracaqsan. Mən gəlmişəm, sən məni ağuşuva alasan. Coşan kəbir oxuyanda hər xəttində diqqətli olun. Bir kəlməsində belə diqqətsiz olmayın, fikriniz orada burada olmasın. Allahın adların Allahı təsbih deyəndə fikrin Allahda olsun. Mümkün deyil sənə nəzər eləməsin. Halın olar ağlayarsan, halın olmaz ağlamazsan. Ağlaya bilsən nə yaxşı, ağlaya bilməsən meyyar ağlamağın deyil. Amma əsas budur ki, o coşan kəbiri oxuyanda diqqətin kəlmələrdə, o dediyin sözlərdə olsun. Bu sözlərin aləmdə təsiri var. Bu sözlər aləmdə dəyişikliklər yaradır. Dua ki, bu qədər təsir qoyur, sirri niyyətinə görədir. Duanın təsiri onun niyyətindədir. Yəni, insanın qəlbinin diqqətidir təsirli eləyən o duanı. Hədis buyurur, Allahın ətası insanın niyyəti qədərdir. Allah niyyətin boyda verir sənə.